Salam əziz izləyicilər. Mən Test tədris mərkəzinin ingilis dili müəlliməsi Nigar Khudeyeva. Bilirsiniz ki, magistratura üçün ödənişsiz dərslərimiz davam edir. Dərslərimizə qoşulmaq üçün əlaqə nömrəmiz olan 077 507 7080 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək dərsimizə. Keçən dərslərdə biz ismin cəmlənməsindən, məna və quruluşca növlərindən danışdıq. Bu dərs ismin yəyi halından danışacağıq və artıq isim mövzusunu yekunlaşdıracağıq. İsmin ingilis dilində Azərbaycan dilindən fərqli olaraq 2 hal var. Yəni bilirik ki, Azərbaycan dilində ismin 6 halı var, buna baxmayaraq, ingilsinə cəmi 2 hal var. Bunlardan birincisi ismin ümumi halıdır, yəni common case. İkincisi isə ismimizin yiyəlik halıdır, yəni possessive case və yaxud genitive case. Belə ismin yeyilik halı nədir? İsmin yeyilik halı dedikdə adından da göründüyü kimi yeyilik, sahiblik bildirir. Yəni hər hansı əşyanın kiməsə və nəyəsə aid olduğunu bildirir. İsmin yeyilik halından danışanda canlı isimlərin yeyilik halını və cansız isimlərin yeyilik halını ayırırıq. Çünki canlı isimlərimizin yeyilik halı apostrof s və yaxud tək apostrofla düzəldiyi halda, cansız isimlərimizin yeyilik halı sadəcə ofla cəmləşir. Əbəs görək bu apostrof s, s və yaxud of nədir? Buların mənası Azərbaycan dilində ın, in, un, ün və yaxud n, nin, nun, nün ilə iyelik halının şəkilçisinə uyğun gəlir. Canlı isimlərimizin iyelik halından danışanda mən ə, tək simlərimizin və cəm simlərimizin iyelik halını ayırıram. Tək simlərimizin iyelik halı apostrof s ilə əncəlir. Cəm isimlərimizdə isə sadəcə apostrofla düzəlir. Amma gəlin görək hansı cəm isimlər, yəni necə hansı cəm isimlər? Yadınızdadırsa biz demişdik ki, isimlərimizin əksəriyyəti s və is qəbul etməklə cəmlənir. Yəni digər növləri də vardı. Kökündən dəyişənlər, həmişə cəm olanlar, yazılışı daha doğrusu təkdə və cəmdə yazılışı eyni olanlar və s. Tək isimlərə yazıram burda elə qal və bunun cəm forması olan girls. Mən desəm ki, qızın kitabı. Dedik ki, in in apostrof s olacaq. Tək olduğu üçün elə apostrof s-dən istifadə etdik və yazıram book. Qızların kitabları desəm isə mən burada s-lə cəmlənməni gördüm. Yazıram apostrof books. Qızların kitabları. Bir də ki, mən burada yazsam ki, girls books, düşünə bilərsiniz ki, Girl təkdə olduğu halda books niyə cəmdir? Yəqin ki, səhvdir. Xeyr, belə deyil. Burada hər hansısa bir uzlaşmaya, yəni fikir vermirik. Çünki bir qızın bir neçə kitabda ola bilər, bir qızın bir kitabı da ola bilər. Yəni bu ola da bilər, olmay da bilər. Eyni şəkildə ghostdə ghost books bir neçə qızın bir kitabda ola bilər və yaxud hərəsinin ayrı kitabları da ola bilər. Yəni hər iki halda book da olsa, books da olsa düzgün olacaq. Bir də mən sizə deyim ki, ismin iyelik halına ə, axtaranda apostrof s-dən sonra mütləq isim gəlməlidir. Yəni gördüyümüz kimi, göstərən sonra apostrof s-dən sonra buq gəldi. Yəni qızın nəyi isim gəlməlidir məntiqlə də. Kitabı, dəftəri, nə bilin maşına bir halda s-dən apostrof s-dən sonra sifət gələ bilər. O da hansı halda özündən sonra mütləq isim gəlsin. Məsələn, yazıram mənə burada. Dedik ki, girl's book, qızın kitabı. Bir də deyə bilərəm, girls interesting books. Interesting book, qızın maraqlı kitabı. Yəni mən burada sifəti gördüm, düşünə bilərəm ki, apostrof-esdən sonra sifət gəldi. Demə bu yəy hal deyil. Xeyr, baxıram ki, bunların arasında uzlaşma varsa, yəni qızın kitabı, qızın maraqlı kitabı. Deməli bu özü də olacaq, yəyilik hal. Bundan danışdıq. İndi keçirəm ikinci növ e, cəmlənmə. Demişdik ki, kökündən dəyişən on ismimiz var idi. Onları xatırlayırıq, hansılar idi? Man, men, woman, woman, child, children və Sarah. İndi onların cəmlənməsinə baxaq. Elə yazıram burada: man və onun cəm forması men. Man necə olacaq? Elə tək isimlərin yiyəlik halı apostrof kimi apostrof s qəbul edəcək. Olacaq man's car kişinin maşına. İndi bunun cəm formasına baxaq. Mən götürüb cəmdə burada bununki kimi gözdəki kimi s yazsam, ardından apostrof yazıb car yazsam, bu səhv olacaq. Niyə səhv olacaq? Mən s apostrof deyə bir şeydən danışmadım. Bizə əvvəllər deyirdilər ki, ismin yərik ə, halını düzəltmək üçün s apostrof və xod apostrof s-dən istifadə olunur. Bizim s apostrof deyə bir yəyəlik hal şəkilçimiz yoxdur. Çünki bilirsiz, bu nöyə ilə qarışdırılır. Burdakı cəmdə cəmlik bildirən, burada ghosts-da s apostrofu gördük. Onunla qarışdırılır ki, hə s apostrofdursa, deməli düzəlməsinə s apostrofdan istifadə olunur. Sadəcə burdakı s cəmlik bildirir. Yəni lar-lər, qızlardakı lar, -lar, lar şəklisini bildirir. Onun yəyəlik hal şəkilçisi ilə qarışdırmırıq bəsində görək bu men ə, kişilərdə necə olacaq? Olacaq men. Mən burada s və yaxud es ilə cəmlənmə görmədiyimə görə elə tək isimlə yiyəlik halı kimi tə, ə, apostrof s qaba gələcək. Olacaq men's cars. Kişilərin maşınları. İndi ikinci növ ə, cəmlənməmizə baxaq. Yatdınızsa, səbirdə demişdim ki, tək və cəmi eyni olan isimlər, yəni cümlənərkən tək və cəmi eyni qalan isimlər. Hansılar idi? 5 isim demişdim. Sheep, deer, fish, swine, salmon. Bu isimlərimiz cümləndikdə tək də, cəmi də eyni qalırdı. Yazıram burada deer, deer, uh, horns olsun məsələn maralların boynuzları. Bəs burada n şəkilçisini necə artıram? Yenə də mən burada s e s-lə cəmlenme görmədiyimə görə elə buna da apostrof s əlavə edəcəm. Olacaq deerns, deers horns. Yəni maralların boynuzları. İndi gələk görək mürəkkəb isimlərimizin yiyəlik halı necə düzəlir. Məsələn hər zaman çəkdiyim misalı yazacam. Bir cədəiqə. Yazıram mother-in-law, mother inlaw təkdə mürəkkəb isimlər deyəndə, yəni e, def ilə yazılan mürəkkəb isimlərimiz. Maza inlaw bir də bunun cəm formasını <coughs> biz artıq bunların cəmlənməsini öyrənmişdik. Necə olurdu? İsmin əsas tərəfini tapırıq, yəni mürəkkəb sözün əsas tərəfini tapıb s-i bura əlavə edirdik. Qayınana sözündə əsas tərəf ana olduğu üçün s-i maza tərfinə əlavə edirəm. Təkdə olanda elə sadəcə olacaq apostrof s masa in laws məsələn ha qaynananın evi mən bunu cəmdə cənləndirəndə necə iyelik halını düzəldəcəm mən götürüb burada s-i görüb apostrofu bura əlavə etsəm bu olacaq səf yəni belə bir iyelik halı olmur mən apostrof s-i yenə sözün sonuna olduğu kimi tək isminə iyelik halı kimi apostrof s əlavə edəcəm və yazacam masa in laws homes qaynanaların evləri bunun da bildiyimizə görə İndi gəlirəm bular silim hər birini. Gəlim cansız isimlərimizin yəyəlik halına. Burada yenə yazım: canlı, cansız. Cansız isimlərimizin yəyəlik halı dedik ki, of-la düzəlir. Görək necə düzəlir. Burada yazım apostrof s, sadəcə apostrof. Cansız isim, məsələn, bir dənə yazıram, misal kitabın üzü. Kitabın üzü. Bunların necə yiyilik halını necə düzəldəcəm? Kitabın sözünü gətirib ikinci tərəfdə saxlayacam, üzü sözünü gətirib birinci tərəfdə. Yəni cansız isimlərimizin yiyəlik halını düzəldəndə bu Azərbaycan dilində olan bu birləşmənin tərəfləri yerini dəyişəcək. Olacaq the cover the cover of of demişdik ki, ortada olacaq of the book. Yəni kitab gəldi durdu burada gəldi burada oldu. The cover of the book. Bir də gördük ki burada hər ikisində, hər iki tərəfin qarşısında the article yazılır. Yəni cansız isimlərimizin yerlik halını düzəldəndə hər iki e, tərəfdə ismindən qabaq the olacaq və ortada of birləşməsi olacaq. E, bir tək halda burada the işlənməyə bilər. Necə? Yazıram ki The cities, məsələn, cities of Azerbaijan. Gördük ki, Azərbaycan sözünün qarşısında the artiklı olmadı. Demək, of-dan sonra xüsusi isim gələrsə, onların qarşısında the artiklı olmaz. Of-dan sonra xüsusi isim gəldikdə the artiklı istifadə etmədik. Azərbaycanın şəhərləri deməkdir. Yəni cansız isimlərimiz ə, bu formada düzəlir. Ə, i̇ndi gəlin bəzi cansız isimlərimiz var ki, onlar canlı isimlər kimi apostrof s ilə cəmlə. Hansılardır? Bir sıra kateqoriyalarımız var. Yazıram zaman, vaxt və ya günün hissələrini bildirənlər, günün hissələri. Məsələn, yazıram ə, today's. Today's news təkdə olduğu üçün bu günün xəbəri dediyimiz üçün bu gün təkdə olduğuna görə apostrof s-dən istifadə etdim. News da burada s-lə işlənməsindən baxmayaraq təklikdə xəbər deməkdir. Olur bu günün xəbəri. Və ehtiyacıram an hour an hours work. Bir saatlıq iş deməkdir. Yəni bir saatın işi, bir saatlıq işdə ümumiyyətlə bizdə bir saatlıq tərcümə olunur. Bir saatlıq iş Bir də əgər mən desəm ki, 2 saatlıq iş onda necə olar? Artıq burada 2 var deyə cəmlenme olur. Yazıram two hour work. Mən götürüb burada two-ya görə s bura əlavə etsəm bu səhv olar. Bu ümumiyyətlə səhv olar, çünki work bilirik ki, bizdə sayılmayan isimdir. O heç vaxt s qəbul edə bilməz. Amma istər sayılan olsun, istər sayılmayan olsun, burada cəmənməyə görə axırdakı isim cəmләнmir. Olar two hours və ə, cəm olduğu üçün sadəcə apostrof qəbul edir. two hours work. Yəni burada 2 bizim saatımıza aidddir. Bunu da bildik, keçək ikinci kateqoriyamıza. İkinci kateqoriyamız ölkə şəhər adları olduqda. Yəni of-dan sonra ölkə şəhər adları olduqda. Bir də belə deyim ki, biz dedik cansız isimlər. Mən yazsam ki, eğer the students, the students of the class Yə bilərik ki, bəs ə, student sözü axı canlıdır, şagirdlər deməkdir, sinifin şagirdləri. Niyə of-dan istifadə etdik? Biz əsas, dediyim kimi, of-dan sonrakı sözə fikir verməliyik ki, bu cansızdır yoxsa canlıdır. Axı biz deyəndə ki, sinifin şagirdləri, biz də tərcümədə birinci sinif kəy, yəni əsas sinifdir. Sinif cansız olduğu üçün, yəni birinci tərəf canlı da olsa, ikinci tərəfimiz əsas, cansız olmalıdır. Bunu da bildiyimizə görə qaydıram. Ölkə, şəhər adlarında Yəni oftdan sonra ölkə şəhər adları daha da çox ölkə şəhər adları olduqda biz onu apostrof s ilə yaza bilərik. Məsələn deyirəm bir cümlədir, bir söz deyim. Yazıram elə Azərbaycans bayrağı. Azərbaycanın bayrağı. Yəni belə olanda təbii ki bunu hər iki formada işlədə bilərəm. Deyə bilərəm ki the flag of the Azerbaijan of Azerbaijan. Əgər məndə ikinci təzə olmayacaq. The flag of Azerbaijan da deyə bilərəm və yaxud bunu elə apostrof s ilə də istifadə edə bilərəm. Üçüncüsü yazıram planet ulduz adları olduqda. Ulduz adlarında. Məsələn deyirəm dimus, moons, light ayın işığı, yəni ay işığı və yaxud the earth. The earth olmur, bir dəqiqə. Earth xüsusi isim olduğu üçün zə ilə istifadə eləmirəm. Olur earth surface. Yer kürəsinin səthi. Bunu da sildim. Yazıram dördüncü. Vahidlik, vahid, tək, yəni Dünyada vahid, tək olan isimlərin yəyilik halda apostrof s ilə düzəlir. Məsələn, yazıram suns race. Günəşin şüaları, yəni günəş bir dənə olduğu üçün o da apostrof s ilə istifadə olunacaq. 5-ci də yazıram məsafə bildirənlər. Məsafə bildirən isimlər. Məsələn, deyirəm 5 kilometers away. 5 kilometrlik yol. Yəni burada five-a görə kilometers cəm də oldu və isə ona baxmayaraq tək də oldu. və 5 kilometers away. Aha, bildik. İndi deməli bu beş kateqoriyaa aid olan cansız isimlər bax məraki cansızdır. Onların yərlik halda apostrof s-lə düzələcək. Bunları da bildik isə silirəm hər birini. Yazıram burada. Deməli bizim bəzi isimlərimiz var ki, yazıram house, shop, office a face və yaxud hospital. Yəni adlarından da bilindiyi kimi yer-məkan bildirən isimlərimiz var ki, apostrof s-dən sonra ixtisar oluna bilər. Yəni necə? Biz demişdik ki, apostrof s-dən sonra mütləq isim gəlir və yaxud apostrof s-dən sonra sifət plus isim gəlir isim gəlir. Amma bəzən bu hal ödənmiyə də bilər. Yəni apostrofdən sonra isim gəlməyə də bilər hansı hallarda? Əvvəlcə onun deyim ki, bu cür birləşmələrimiz ətdən düzəlir. Ət bizdə yazıram məsələn, at my uncle's house. Dayımgilin evində. Purtam mən house sözünü ixtisar eləsəm, yasam ki at my uncle's Bu düzgün olacaq, çünki burada artıq at gildə mənasını bildirəcək. Bu olacaq e, daim gildə. Məsələn, yazıram: I spent ice spent holiday at my uncle's. At my uncle's. Nə olacaq tərcüməsi? Mən bayramı dayım gildə keçirirdim. Yəni bu formada tərcümə olunacaq. Gildə kimə? Və ya xod desəm at the butchers. butchers. Mən burada yaza da bilərəm, shopda yazaram, yazmaya da bilərəm. Yəni ola bilər ki, qəss burada butcher sözü qəssab bildirir. Yanında ümumiyyətlə shop olduqda və ya artıq apostrof s olduqda artıq o, yəni insanı bildirmir, olacaq həmin yerdə, yəni əd şəklə, əd kəsilən yerdə. Mən burada əd də butchers desəm, artıq qəssab xanada, yəni kimi tərcümə olunacaq. Deməli, bu İsimlər, deməli, e, apostrof s-dən sonra bu cür isimlər ixtisar da ola bilər. Bir də ki, bu nə zaman ixtisar olunur? E, yəni hər hansısa bir cümlədə artıq təkar e, təkrarlılıq olmasın deyə, yəni təkrar yaratmayaq deyə e, bu növ isimlər, yəni ixtisar ola bilər. Məsələn, deyirəm ki, Mary's hair Mary's hair longer is longer. Zan ans. Məsələn mən burda götürüb deyirəm ki, Marynin saçı Annin saçından daha uzundur. Mən götürüb burda ans he yazsam, bu da düzgün olur. Yəni e, yenə burda olacaq Annin saçından. Amma mən burda e, bunu ixtisar eləsəm, her sözünü yazmasam, olacaq ki, Marynin saçı Anninkindən uzumdur. Yəni burada artıq təkrarə mən götürüb bir cümlədə iki həyə yazmayım deyə həyər hey sözünə ikinci tərəfdə ixtisar elədim. Yəni yazmadım. Olacaq "My hair is longer than ans". Yəni bu da hər iki variant düzdür. İndi bunlar da başa düşdünüzsə, bunları silim Gəlim ki, bir də ə, bəzi isimlər var ki, yəni bəzi əşyalar və yaxud hər hansı bir isim var ki, bir ə, yəni bir neçə şəxsə aiddir. Məsələn, yazıram, misal yazım elə onun üstündə izah edim. Yazıram: Ted, Ben and Bill. Bill sister. Tedin, Benin və Billin bacısı. İndi əgər bu sistə, yəni bu bacı hər üçünün, yəni bunlar əgər 4 bacı qardaşdılarsa, bu sistə hər üçünə aiddirsə, mən götürüb sadəcə ən sondakinin sonuna apostrof s artırmağım kifayət olur. Yazıram Ted, Ben and Bill's sister. Yəni Tedin, Benin, Billin bacısı. Yəni bunların hər üçünün bir bacısı var. Amma əgər bu bacı ayrıdırsa, yəni Tedin ayrı bacısı, Benin ayrı bacısı və Billin ayrı bacısı varsa, onda mən artıq bunların hər birinin sonuna apostrof s artıracam və eyni zamanda bu sister sözünü də cəmləndirib edəcəm sisters. Çünki bunların ayrı bacısı varsa, bacı bir dənə olmaz ki, hər birinin bir nəsə, yəni ayrıca bacısı var. İndi olacaq. Ted, Ben and Bills sister, yəni bunların hər birinin bir ə, ortaq bacısı var. Ona görə xəbərimiz olacaq. Təkdə is, məsələn, a student Benin, Tedin və Bilin bacısı şagirddir. Xəbərimiz işləndi təkdə. Əgər bunlarınca bacısı ayrı-ayrı olduqda, Tedin, Benin və Bilin bacıları ayrı olduqda, artıq xəbərimiz cəmdə olacaq. Are students. Yəni hər biri ayrılıqda tələbədir. Buna görə xəbərimiz işləndi təkdə. Bir də biz demişdik ki, bizim Xüsusi isimlərdə istisnamız nə idi? Soyadlarımız cəmlenə bilirdi, düzdürmü? Məsələn, mən yazıram J. Dickens. Dickens, yəni Dickenslər ailəsi. The Dickens əgər mən bunu fərd kimi istifadə etdikdə, yəni z olduğuna görə biz bildik ki, bu soyaddır, yəni Dickenslərdən söhbət gedir. Əgər mən bunu bir nəfər kimi istifadə etmək istəsəm, yazaram Mr. Dickens. Bilirik ki, ingilislərdə adlar da, soyadlar da eyni ola bilər. Və yaxud Misses Dickens. Dickens. İndi niyə bunu əslən yazdım? Çünki bu Dickens sözünün özündə ümumiyyətlə S var. The Dickens olduqda, yəni cəmdə işləndikdə, mən bunu bunun sonuna sadəcə burada S olduğu üçün, sözün özündə S olduğu üçün sadəcə apostrof yazmağım kifayət edir. Məsələn, Dickens house Dickens-lərin evi. İndi mən də bir başı istisnadan başladım, yəni S-lə bitəndən təsadüfən başladım. Deməli burada S olduğuna görə, soyadın özündə S olduğuna görə təkçi apostrof oldu. Olar da Dickens House və yaxud Mr. Dickens, yəni House. Yəni bunlar eyni işlənəcək. İndi gələk yazım ki, the Browns məsələn, elə The Browns artıq burada söz Browndur. Sadəcə soyadlar deyəndə mən S artırdım. Oldu The Browns. Burada yenə S-i özüm artırdım. Cəmlandığına görə biz demişdik, cəm isimlər əgər S-lə cəmlənirsə apostrof olur. The Browns house. Brownların ailəsi. Amma olsa Mr Brown. Burada tək olduğu üçün apostrof S yazıram. Olur The Browns house və həmçinin eyni şəkildə Mrs Brown's house. Yəni soyadlarımızda bu formada düzəldi. Burada sadəcə Mr Brown, tək Mr Dickens tək olduğuna baxmayaraq, sözün sonunda s olduğu üçün mən artıq bir dənə apostrof atmağım, yəni qoymağım kifayət etdi. Bunu da bildiyimizə görə soyadları da bildik. E, bunları silirəm. Bunları sildim. Bildirir, düzdürmü? Yiyəlik halı amma tək apostrof s görəndə yiyəlik yəni almağımıza gəlir. Xeyr, apostrof s eyni zamanda is, was və yaxud has və bir ə, formada cəmi ası bildirir. O da hansıdır? Let's dedikdə. Let's burada let us deməkdir. Let us eht bir şey, let's play, uh, let's speak gəl oynayaq, yəni ə, gəl danışaq və sarə. Burda let us kimi olur, yəni bu sadəcə let'də istifadə olunur, us kimi digər hallarda is də ola bilər, has də ola bilər. İndi görək ə, bu nə zaman has olur, nə zaman is olur və yaxud was olur. Yazıram burda. Biz dedik ki, ismin yiyəlik halında apostrof s-dən sonra isim gəlməlidir mütləq. Nə zaman iyəlik halı olmaz. Yəni apostrof s-dən sonra digər bütün ə, ə, bü, digər bütün bütün nitq hissələri gəldikdə artıq bu ismin is, ismin yəlik halı olmaz. Məsələn, özündən sonra fel gəldikdə, əvəzlik gəldikdə və yaxud sifət gəldikdə, yəni bunu dedim ki, sifətdən sonra isim olsa, yəlik hal olar, sadəcə təkcə sifət olduqda olmur. Və yaxud digər nitq hissələri gəldikdə, zərf olsun, artikl olsun, bunlar gəldikdə artıq bu ə, yəl ismin yəlik halı olmaz. İkincisə, əgər şidən, hi-dən, itdən, yəni şəxs əvəzliklərindən və və işarə əvəzliklərindən sonra zat, siz, və həmçinin votdan sonra gəldikdə ə, yəni votdan sonra gəldikdə yəzəm apostrof s olduqda bu ismin yəlik halı olmaz. Məsələn deyirəm she's a beautiful girl bu olur ki o ə, gözəl qızdır. Bu bunun açılımı burada olacaq is kimi. Şi'dən sonra gəldiy üçün biz bunu is kimi götürürük və well, alır she is a beautiful girl. Və ən əyni şəkildə zətf və yaxud gotdan sonra da gəldikdə bu yəyəli ismin yəyəli halı olmayacaq. Üçüncüsünü yazıram. Apostrof s-dən sonra article gəlsə bu da artıq ismin yəyəli halı olmayacaq. Məsələn yazıram girl apostrof s a car. Burda nədir? Girl has the. Has a car, yəni qızın maşını var. Var mənasında hasin qısaldılmış olaraq apostrof s yazılacaq. Bu halda bir də ki, sizə deyim, mən dedim ki, apostrof s-dən sonra fel gəldikdə, yəni bu fel e dinə də istifadə oluna bilər, ing ilə də istifadə oluna bilər. Bu bu zaman ismin yəlik halı olmaz. Amma ing e, yəni mənasına baxmalıyıq ki, bu ing burada yəni artıq e, fel kimidir, yoxsa isim kimi istifadə olunub. Yəni necə? Mən yazıram ki, e, məsələn nə yazım? Yazım ki, Jane apostrof s walking in the park. in the park bir de ki Jane apostrof walking walking uh, mesela is so fast bu iki Ə, bir hər ikisində apostrof s-i görürəm və hər ikisində mən walking sözünü görürəm. Əgər mən bunu məsələn uzun cümlə olduqda tərcümə edə bilmirəm də, yəni mənasını bilmirəm ki, bu nə mənasındadır və burdan mən tapım ki, bu burada fel kimi işlənib yoxsa ə, yəni ismin yəyək kimi işlənib. O zaman mən baxıram ki, əvvəlcə bunun tərcüməsini deyim. Janein Jane Parkda yeriyir. Birincisi burdakı mənası Jane Parkda gəzir. Yəni Jane parkda yeriyir. İkincidə mənası isə Jane-in, yəni yeriş, yerişi çox sürətlidir. Burada gördük ki, əslində mənası ilə elə ikinci tərəfdə ismin yeyik halında in in bildirdiz Jane-in yerişi çox sürətlidir. Nə? Jane-in yerişi ismin yeyik halı. Amma əgər mən bunu tərcümə eləmək istəmirəmsə, elə cümləyə baxan kimi tapmaq istəyirəmsə, mən görəcəm ki, əgər cümlədə bir dənə xəbər görürəmsə bilirik ki cümlədə cəmi bir xəbəri olur. Əgər cümlədə bir xəbəri artıq gördümsə, deməli burdakı apostrof s is demək deyil. Çünki mən burdakı izi görürəm. İz olmasın olsun voz məsələn. Mən bir dənə xəbər görürəmsə, deməli, bu cümlədə artıq bir xəbər var və burdakı apostrof 's ismin yəyilik halıdır. Amma birinci cümləyə baxıram. Mən burdakı apostrof 's-dən başqa heç bir xəbər cümlədə görmürəm. Xəbərsiz də cümlə olmadığına görə, deməli burdakı 's elə özü is və yaxud was deməyimiş. Yəni cümlədə xəbəri tapdımsa, bu olacaq yəyəlik hal, tapmadımsa, deməli ismin yəyəlik halı deyil, elə orada xəbərin özüdür. Bunların hər birini hər birini başa düşdüyünüzü ümid eləyirəm və ə, sizə bir test verəcəm. Sonda testi işləyəcəksiniz. Cavabı rəy bölməsində və yaxud müzakirə qrupumuzda yaza bilərsiniz. Yazıram. Choose the sentence. Choose the sentence yazmayım. Choose the correct sentence. Choose a correct sentence with with a noun. In the possessive case. Kısaca pos PS yazdım. Possessive case. Aha yazdım. A varyantı. Uh, Jane. Jane'den devam edeyim. Jane's a wonderful cap. B varyantı. Jane Jane's changed His plans. My Se variantı. Yazıram. The Ben Yazam. Benz. Wonderful. Wonderful. Speech. Surprised. Surprised. Surprised me. Devayant. Yazram. and and Ted's mother's mothers are doctor. Welj variant yazıram. that boys driving so fast. Burda ismin yiyəlik halı hansı cümlədə ism yiyəlik halında işləyibsə onu tapacaqsınız və düzgün variantı qeyd edəcəksiniz. Bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşənədək.